Vətən həm də öz ləyaqətli insanları ilə vətən olur. Anamız Azərbaycanımızı hüdudlarından kənarlarda tanıdanlar öz vətəninə şərəf gətirirlər. Üç rəngli bayrağını dünyanın müxtəlif ölkələrində qürurla dalğalandıran, əzəmətli himnimizi səsləndirən, dünya şöhrətli idmançımızdan söhbət açacağıq bugün. Qonağımız dəfələrlə dünya və Avropa çempionu olmuş, vətənimizin layiqli oğlu, sözü ilə deyil, əməli ilə dünyada tanınan və qəbul olunan brilyant oğlan karateci Rafael Ağayevdir. Dünya idmanını öz əzmkarlığı və döyüş qabiliyyəti ilə sual qarşısında qoyan idmançıdan nə soruşasan ki? Elə bu səbəbdən də ilk sualımız çox bəsit oldu. Özünüz haqqında lütfən kiçik bir məlumat verəlim. Əvvəla hər kəsi salamlayıram, sizi də salamlayıram. Qızıl vaxtınızdan mənə ayırıb gəlib məni işıqlandırırsınız və mən buradan bütün Azərbaycan xalqına salamlayıram. Bilirsiniz ki, mən Ağayev Rafael Mahinov 1985-ci ildə martın 4-də Sumqayıt şəhərində doğulmuşam, amma ki buna baxmayaraq mən çox üzr istəyirəm, mənim bir tərəfim, ana tərəfim dağlıdır, yəni ki dağlıdır, Xızıdır, Dizəvərdir, Fındıqxandır, bu yerləri biz çox yaxşı tanıyırıq və vaxtımız olanda bu yerlərə gedirik, dincəlirik və bizim orada, necə deyərlər, mən oralıyam deyə tərif olmasın, tərif Allaha məxsusdur, amma ora cəmaatı hər yerdə bizidir, biz qonaqpərvər, necə qonaq canlıyıq da, yəni hər bir yerdə qonaqpərvərik, bizi qarşılayırlar, bizə də qonaq gələndə biz onları yəni istiqanlı qarşılayırıq və ata tərəfim Zoraddandır, bir yerdən yerliyəm, Bakılı sayılıram və mən bununla doğrudan da ki, yəni bölgələrə ayırmam, amma mən elə yerli olmağımdan, dağlı olmağımdan, Zoradda olmağımdan bir vətəndaş kimi, bir övlad kimi fəxr edirəm. Və Sumqayıt şəhərində məşqlərimə başlamışam. 1991-ci ildə karate ilə 90-91-ci illərdə ilk addımlarımı Rafael Məmmədovun rəhbərliyi altında atmışam və demək olar ki, artıq 29 ildir ki, mən idmandayam və ilk müəllimim Rafael Məmmədov olub, bunu danmaq olmaz və hardasa 2-3 ildən sonra Rafael müəllim özü məni Bakı şəhərinə gətirib, Füzuli Musayevin rəhbərliyi altında məşqlərimi davam eləmişəm. Nəinki mən müəllimlərimi, mən ümumiyyətlə bu idmanı sevib gəlmişəm və mənim həyatımda hansı bir insanlar əziyyət çəkibsə, mən çox kasıbçılıqla böyümüşəm. Yəni vaxt olur ki, bizdə evdə çörək olmayıb yeməyə, mən bunu utanmıram, mən bunu fəxrlə deyirəm ki, yəni kasıbçılıq olub, amma kiminsə nəsə oğurluq eləməmişik, gedib kiməsə yalvarmamışıq, ən azından onunla fəxr edirəm ki, kişi oğluyam, kişi balasıyam. Yəni idmana gəlişim belə olub, Bruce-nin kasetlərinə baxıb bu idmana gəlmişəm. Demək olar ki, hal-hazırda da yığma komandanın kapitanıyam və bildiyiniz kimi Olimpiya oyunlarına daxil olub karate və çalışacağam ki, ilk növbədə Azərbaycan xalqından sonra bütün Azərbaycan xalqından sonra dağlarımızı, coğrafyalarımızı, bütün yerləri də ayırmıram da, hər kəsi hər yerdə çalışacağam ki, bayrağımızı qaldırın və haralıyıq, necəyi biz onlara sübut edəyik. Sizə görə karate nədir? Fəlsəfə, idman və ya döyüş sənəti? Demək olar, sualın cavabına siz özünüz dediniz, karate elə həm fəlsəfədir, həm necə deyərlər, idmandır. Karate demək olar, qıraq üçün bilmirəm, amma şəxsən mənim üçün bir həyatdır. Mən düşünmürəm ki, düzdür, mən həmişə tatamidən yapışıb, mən o tatamidə qalası deyiləm. Hər bir aşığın bir dövranı var. Mən də çalışdığım qədər, canım nə qədər suludur, hal-hazırda 35 yaşım var və düşünürük ki, inşallah 2021-ci ildə 36 olacaq və Olimpiya oyunlarına yollanacam. Bu qırağa biraz səslənsə də mən yaşlı görsənəm, amma mən özümü 36 yaşında hiss eləmirəm, yəni özümü cavan hiss edirəm. Bu kompliment deyil, yəni nəyi hiss edirəmsə onu deyirəm. İnşallah çalışacağam ki, əlimdən nə gəlirsə onu da eləyim. Karate mənim üçün həyatdır, karate mənim üçün fəlsəfədir. Necə deyərlər, ailəmdən sonra, ailə tərbiyəsindən sonra karate mənə çox şey öyrədib, karate mənə dost qazandırıb, karate mənə yaxşı mənada düşmən qazandırıb, karate mənə həyat verib. Hər bir şey mən karatedən, yəni necə deyək, addımlamışam. Amma ki,
bir şeyi demək istəyirəm ki, hörməti mən karate ilə yox, hörməti mən alın tərimdən, öz insanlığımla, öz kişiliyimlə, yəni ki, bu həyatda hörmət qazanmışam. Hörmət qazanmaq çox çətindir. Qaşıq-qaşıq biz onu illər əziyyət çəkirik, amma onu belə çevirəndə insan hörmətdən düşür. Arzumuz odur ki, ilk növbədə yəni ki, insan olaq, sadə olaq, ağac nə qədər bar versə başını aşağı salıq. İnşallah ki, hər şey yaxşı olar. Sizcə bir şanlı idmançını tərbiyə etmək olurmu və ya bu genetik koddur? Bilirsiniz nədir? Bir insanı tərbiyə eləmək, yəni ki, Olimpiya çempionu olsun, dünya çempionu olsun, ya Avropa çempionu olsun, mən çox üzr istəyirəm ifadəmə görə, amma mən hamıya şamil eləmirəm. O qədər, yəni Azərbaycandan demirəm, yəni ümumiyyətlə o qədər dünyada insanlar var ki, hansısa bir tərbiyə nisbətən dırnaq arası deyərdim ki, yoxdur, amma onlar Olimpiya çempionudur, dünya çempionudur, hansısa bir medala, hansısa bir şan şöhrətə yiyələniblər, amma mənim üçün ən birinci tərbiyədir və böyüyə hörmətdir. Çünki ilk növbədə insan özünə hörmət eləməsə, ona qabağındakı və onun yan yörəsi ona hörmət eləməz və inşallah ki, mən deyərdim, bu genetik qandan gəlməlidir ki, insanda tərbiyə və necə deyərlər, əxlaq olsun. İlk böyük qələbənizi necə xatırlayırsınız? İlk böyük qələbəm, əlbəttə ki, 6 yaşımdan başlamışam. İlk böyük qələbəm 9 yaşımda Kostroma şəhərində olub. Orada qızıl medal almışam. Ora qızıl medalın ləzzətindən əlavə, yəni qazanmamışdan qabaq ora getməyim biraz çətin olub. Çünki bir vurğuladığım kimi çox çətin zamanlarımız olub, pulumuz olmayıb, yol pulumuz olmayıb. Mən çox üzr istəyirəm, evdəkilər nişan, üzüklərin və seplərini satıblar, onu yol pulu ilə mənə yollayıblar. Ona görə valideynlərimə çox sağ ol deyirəm. Onu eləməsələrdi mən valideynlərimə çox sağ ol deyirəm. Yəni ən böyük sevincim ilk addımlarım 9 yaşımda olub, o qızıl medalı gətirmişəm. Amma ki, həyatda neynəsəm də, bundan sonra kilolar belə qızıl alsam anama, atama və yaxud hər bir şey varlığını, dövlətimi nə məsəl üçün, Allah mənə qismət edibsə eləsəm, yenə də mən ananın, atanın, necə deyərlər, qarşılığını, yəni borcunu ödəyə bilmərəm. Çünki bunu mən demirəm, bunu böyüklərimiz deyir, bizi də belə tərbiyə ediblər və bunu Allah buyurur ki, cənnət ananın ayaqları altındadır. Mən bütün valideynləri bir övlad kimi qabaqlarında baş əyirəm və öz anama, atama çox sağ ol deyirəm ki, mənə belə tərbiyə veriblər. Mən bununla çempion olmaqdan, çempion olub xoşbəxt olmaqdansa, yəni belə insan olaraq, tərbiyə olaraq belə olmağım, mən özümü çox xoşbəxtəm. Siz bir və hətta 10 qələbədən sonra da arxayın olmadınız. Bu əzmkar ruhu özünüzdə necə tərbiyə etmişsiniz? Demək olar, bu sual heç mənə, yəni mən suala cavab verəcəm, yəni hörmətsizlik yox, sadəcə olaraq bu sual heç bir aidiyyəti yoxdur. Mənim insan olmağıma və idmançı olub bu qədər medal verməyimə. Çünki bir yağ dedim, ağac nə qədər bar versə başını aşağı salar. İnsan bir dəfə çempion olanda, 2 dəfə çempion olanda bu məsəl üçün deyərlər ki, nəysə şansı gətirdi, çempion oldu. Amma mən belə bir söz deyim də, məsələn Avropa çempionatında mənim 2-ci, 3-cü yerlərim olub, amma 16 yaşımdan demək olar, 19 yaşımdan bu yana, mən 35 yaşım var, hələ mən Avropa çempionatında medalsız qalmamışam. Heç vaxt. 3-cü yer olub, 2-ci yer olub. Dünya çempionatında da böyüklər arasında, ilk böyüklər arasında 19 yaşımda, 20 yaşımda dünya çempion olmuşam və 5 dünya çempionatından 6 final medalım var, 5 qızılım var və bir ikinci yerim var və tələbələr arası dünya çempionatı heç vaxt vurğulamıram və tələbələr arası dünya çempionatı da, yəni dünya çempionatı sayılır, oranın da bir dənə qızılım var və gənclərə tövsiyə edəndə, yəni mən belə səslənərdim, tövsiyə bilmirəm necə alınlar. Gənclərimiz indi biraz, yəni mən də qoca deyiləm, amma ki, əvvələ qayıtsaq, gənclərimiz biraz kompüterə, internetə, indi haradasa ayaq yeri qoymuram, amma biz 35-40, yəni bu yaşları başa düşmək olar, amma mənim üzr istəyirəm, bütün balaları Allah saxlasın, mənim də öz balam var, o da məsələn yemək yeyəndə internetdən istifadə edir, bunlar yəni xoş bir şeylər deyil, bunlar olmasa, yəni
necə deyərik, biz daha necə deyək, biraz başqa cür yanaşsaydıq, kompüterin yerinə uşağa dil öyrətməyi, kompüterin yerinə biraz uşağa yavaş-yavaş oynamağı, nə bilim, dombalaq açmağı, yəni loru dillə deyirəm. Tövsiyə odur ki, ilk növbədə valideynlərin sözünə baxsınlar. İkinci, bizə həmişə evdən və müəllimlər də deyib ki, orta məktəbdə və idman müəllimləri bizim ikinci ailəmiz sayılır və onlara böyük hörmət olmalıdır. Çünki onlar həmişə bizim yaxşılığımızı istəyir və hər zaman hər bir şeydən, pis şeylərdən, pis xasiyyətlərdən, pis nələr varsa həyatda onlardan uzaq olsunlar, idmanla məşğul olsunlar. O demək deyil ki, gənclərə deyirəm ki, professional idmanla məşğul olsunlar. Professional idman sağlamlıq deyil. Yəni bu söz acı olsa da, bu söz həqiqət olsa da mən bunu açıqlayacağam. Çünki sən professional idmanda olanda sən həyatda çox şey qurban verirsən, sən bu idmana gəlirsən. Amma sağlamlıq üçün idman, hər bir vətəndaş sağlamlığına görə idman eləsə çox gözəl olar və sağlam olar. Qələbələrinizin sayı hesabı yox. Aldığınız bütün medalları saysaq, bir verilişə sığışdıra bilmərik. Ən önəmli qələbə, həyatda dönüş nöqtəsi olan qələbə hansıdır? Həyatımda dönüş nöqtəsi olan qələbəm 2004-cü ildə Moskvada Avropa çempionatında, ilk Avropa çempionatında 19 yaşım var idi. O vaxt yəqin ki, çox yerlərdə çəkmişəm bu adı. Alex Biamonti var idi, bu fransız idmançı idi. Anası erməni, atası fransız idi. Bu 9 ildir ki, heç kimə məğlub olmurdu və 3 dəfə dünya çempionu idi. Onun 33 yaşı olanda mənim 19 yaşım var idi və 16 yaşından onu o vaxt disklər yox idi, kasetlərə baxıb onu izləyirdim və bir gün atama dedim ki, mən bu idmançıya qalib gələcəm. Və elə oldu ki, 19 yaşımda ilk dəfə onunla görüşdüm və ona qalib gəldim. Həmişə olduğu kimi bir misal var, çəkirəm ki, hər bir müğənni bir öz mahnısı olur və onunla partladır. Yəni mən də bu idmanda ona qələbə qazanaraq bu karate növündə partlatdım və ondan sonra məni bütün dünya, Avropa və bütün insanlar məni tanımağa başladı. Halbuki məni Avropada dünya çempionatında çox tanıyırdılar, Azərbaycanda, bu həqiqətdir. Sırf 2015-ci ildən sonra mən Azərbaycanda tanınmağa başlamışam. Gec oldu, güc oldu və mən bu qələbə mənim üçün partlayış oldu. Amma ki, hansısa bir qələbəni mənim üçün önəmli olmağı, mənim bütün medallarım, Sumqayıt çempionatı olsun, şəhər çempionatı olsun, Avropa, dünya çempionatı olsun, birinci qələbə qazanmaq mənim üçün o hər şeydir. O baxmır ki, medal məndə balacadır və yaxud böyüdür. Amma həyatda biraz unuda bilmədiyim bir döyüş var. Amma o qalib olmaq deyil, o məğlub olmaq görüşüdür. Bu deməli 2012-ci ildə Parisdə keçirilən dünya çempionatında finala qədər çox rahatçılıqla gəldim və rəqiblərimə bir xal buraxmışdım. 5 döyüşdə cəmi bir xal buraxmışdım və İtalyan idmançısı var, Luigi Bussa, biz ondan artıq 16 ildir ki, rəqibik. 4 dəfə məğlub olmuşam, 10 dəfə qalib gəlmişəm, yoxsa 11 dəfə qalib gəlmişəm. Ona uduzdum və ondan sonra 6 ay özümə qapandım və hətta tək qalanda çox fikir eləyirdim, dostlarla görüşmürdüm, yəni çayxanada və yaxud dostlarıma vaxt ayıra bilmirdim və özümə çox qapanmışdım və düz bir ildən sonra həmən idmançı ilə mən dünya oyunlarında görüşdüm və 7-1 hesabı ilə qalib gəldim. Ondan sonra özümə gəldim. Düzdür, bu idman elə bir şeydir ki, idmançının sıxıntı cəhəti olur, idmançının əziz cəhəti olur, idmançının problemləri olur. Söhbət fiziki baxımından gedir və mənəvi baxımından, söhbət pul baxımından gelmir. Yəni, hər bir idmançının sıxıntısı olur. O qədər idman eləyirsən, gedirsən, yarışa alınmır, medal olmur. Mən yox, bütün professional idmançılar deyir ki, o hər bir idmançının həyatında bu şeylər olur və buna, necə deyərlər, bariyer var. O bariyeri keçdinsə, sən professional idmanda qalıb, məşqvi eləyib, daha da mükəlməl hazırlaşıb və qalib ola bilərsən. Gələcəkdə karate üzrə məşqlər keçirməyi, idmançılar yetişdirməyi planlaşdırırsınızmı? Səhv eləmirəmsə 2011-ci il yığma komandanın baş məşqçisi olmuşam 18-21 yaşlar arasında və həmən dünya çempionatına Ayxan Manuel ilk qızıl medal gətirmişdi və Avropa çempionatı Bakıda olmuşdu və Bakıda 2 qızıl, bir bürünc medalımız olmuşdu. Üzr istəyirəm, səhv eləmirəmsə 2 qızıl və bir bürünc medalımız olmuşdu.
Gələcəkdə gəncləri inşallah ki, öz karyeramı bitirəndən sonra, karate karyeramı bitirəndən sonra yığma komandaya gəlməmişdən öz bir dənə arzum var. İnşallah qismət olarsa başçımız inşallah bir gün görüşərəm və öz istəyimi çatdıraram və özüm Azərbaycanda, Bakı şəhərində Rafael Ağayevin məktəbini açmaq istəyirəm. Yəni burada onu açmaqda məqsədim nəysə qaranar güdmək deyil. Mənim də hər bir insan kimi öz arzularım və istəklərim var və mən istəyirəm ki, o zaldan mən balaca olsun, amma öz zalımız olsun. O zaldan mən dünya, Avropa, Olimpiya çempionları çıxartım. Sözsüz ki, istəyərəm ki, doğrudan da istəyərəm ki, mənim öz tələbəm olsun, mənim verdiyim rezultatların 5 qatını versin. Düzdür, bunu dilə gətirmək, istəmək başqa şeydə, onu əməl eləmək biraz çox çətindir. Amma həqiqətən də bir gün qismət olarsa, o anı da, o gözəl günləri də biz görərik. Görməliysə də yenə bu gün bizə şükürlər olsun. Gələcəkdə karyeram qutarandan sonra əlbəttə ki, federasiyada qismət olarsa, baş məşqçi olaraq, qismət olarsa, federasiyanın prezidenti olaraq, qismət olarsa və yaxud olmarıq, onu Allah bilir. Bir şey də nəzərinizə çatdırmaq istəyirəm ki, fürsətdən istifadə edib mən dağlara, Xızıllara və orada ümumiyyətlə bütün dağlara, orada yaşayanlara, orada yaşamayanlara və yaxud hansısa bir Xızı cəmaətidir, məsələn, dağlı cəmaətidir, hansısa bir dünyanın o başındadırsa, hamısına salamlarımı çatdırıram. Həqiqətən də sağ olun ki, gəldiniz. Məndə çox verilişlər olub, amma bu veriliş mənim üçün daha önəmli oldu və yadda qalan bir şey olacaq. Çünki mən öz yerlərimi buradan salamlayıram və onlarla birbaşa ünsiyyətə keçirəm. Sizə də çox sağ ol deyirəm. Sizin Xızı TV kanalına da çox sağ ol deyirəm və sizə qabaqda uğurlar arzu edirəm. Söz verirəm ki, inşallah Olimpiya medalı olsa, söz verməkdən əlavə sizdən xahiş edirəm ki, gəl bizi işıqlandırarsınız və öpürəm sizi, ora gələndə görüşərik. Siz Azərbaycanın qüruru, fəxrisiniz. Biz sizə yeni qələbələr arzulayırıq. Ulu Yaradanın köməyi ilə Olimpiya medalı alanda yenidən görüşmək ümidi ilə ayrılırıq sizdən. Çox sağ olun.